Həmkarlar İttifaqları Konfederasiyasının sədri, Milli Məclisin deputatı Səttar Möhbalıyev Konfederasiya tərəfindən övladları himayəyə götürülən şəhidlərin ailə üzvlərinin bir qismi ilə görüşdü. Tədbir vətən uğrunda canından keçənlərin əziz xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başladı. Səttar Möhbalıyev çıxışında bildirdi ki, məhz onların böyüdüb vətənpərvərlik ruhunda tərbiyə etdiyi övladlar düşmən qarşısında mətin dayandılar. Yüksək döyüş ruhu ilə işğalçı ordunu məhv etdilər. Səttar Möhbalıyev onu da vurğuladı ki, dövlətimiz hər zaman şəhid ailələrinin yanında olub. O əlavə etdi ki, şəhid ailələri, qazilər, həmçinin müharibə veteranları həmkarlar ittifaqlarının da diqqətindədir. Həmkarlar ittifaqları şəhid və qazi ailələrinə 4 milyon manatdan artıq birdəfəlik yardımlar göstərib. Həmçinin 201 şəhidin 346 övladı himayəyə götürülüb. Hər ay onların hesabına müəyyən məbləğdə pul köçürülür və bu onların 18 yaşına çatana qədər davam etdiriləcək. Tədbirdə çıxış edən şəhid ailələrinin üzvləri ölkəmizdə onlara göstərilən qayğıdan danışdılar. Və buna görə dövlətimizin başçısı Cənab İlham Əliyev başda olmaqla əməyi olan hər kəsə təşəkkür etdilər. Qeyd edək ki, Həmkarlar İttifaqları Konfederasiyası tərəfindən tədbirdə iştirak edən şəhid ailələrinə müəyyən edilmiş məbləğdə maddi dəstək göstərilib.